Orxan müəllim, sizdə danışıq dərsləri varmı? Bu cümləni mən çox tez-tez işləyirəm. Öncələr də çox işlərdim. Lakin 3 gün öncə düşündüm ki, mən bu suala artıq bir geniş şəkildə hamı üçün cavab verməliyəm. Çünki bizdə hələ də inanırlar ki, ingilis dili öyrənəndə danışıq dərsi deyilən ayrı bir nəsə dərslər mövcuddur və o dərsə gedəndə sən ancaq danışırsan ingilis dilində. Və çox maraqlı məqam ondan ibarətdir ki, kurslar da bu günlər əksəriyyəti bizdə danışıq dərsləri keçirilir deyə insanları cəlb etməyə çalışırlar. Mən istəyirəm bu günlər yəni sizlə baxaq, nədir bu danışıq dərsləri? Ümumiyyətlə, belə bir dərslər varmı? Yaxşı, varsa da bu bütün səviyyələr üçün keçərlidirmi, yoxsa müəyyən bir səviyyədən sonra? Dostlar, ümumiyyətlə, danışıq dərsləri ayrıca, bəli, siz görə bilərsiniz ki, conversationlar keçirilir xaricdə də. Lakin siz həmçində onu bilməlisiniz ki, conversationlar ingilisdə yeni başlayan tələbələr üçün keçirilmiş. Məsələn, beginner və yaxud da ki, elementary səviyyələr üçün. Çünki beginner tələbəsinin danışa biləcəyi hələ çox bir şey yoxdur. Yəni, dəyərmi həqiqətən 10-20 nəfəri yığmaq, bir saat içərisində biz sizə conversation keçəcəyik və hər birinə beginnerin, yəni qabiliyyətinə uyğun olaraq ki, indi dil qabiliyyətindən söhbət gedir burada, sadəcə soruşmaq, salam, adın nədir, haralısan, nə xoşluyursan və salam. Və hər tələbənin burada deyəcəyi 4-5 cümlə vardır. Fərz elə ki, sən evindən çıxırsan, gedirsən o conversation keçirilən məkana, haradasa bir 40 dəqiqə, 1 saat civarında indi vaxtdan asılı olaraq. Bir o qədər də evə dönməlisən, haradasa saat yarım etdi. 1 saat yarım da orada keçirilirsə. Çünki bir 20 nəfərsiz hərənizə də 200 sual verəndə saat yarım olur. Və toplamda sənin 3 saatin mənə görə itir sadəcə olaraq. Əgər beginner tələbəsizsəniz. Yaxşı olmazmı o 3 saati hələ oturasan bizim digər videolarda qeyd etdiyimiz dinləmə üslubdan dil öyrənəsən hələ və yaxud da ki, mənimsəyəsən. Çünki sən hələ o bacarıqda deyilsən ingilisini danışasan. Bugünlər futbol oynamağı öyrənməyə başlayan insan akademiyalarda elə birinci ayından sonra çıxıb peşəkar meydanlarda futbol oynamır ki, hələ öyrənir bu. Aylarla öyrənir, illərlə öyrənir. Sonradan çıxır futbol oynayır. Və maraqlı məqam ondan ibarətdir ki, indi gərək bu dərs anlayışına, danışıq dərsləri, conversationla başa düşdüyü. Dostlar, belə dərs yoxdur. Yəni, dərs normal şəkildə olur ki, onun içərisində reading də olur, yəni oxuma, listening də olur, dinləmə, yazmaq da olur, danışmaq da olur. Yəni, bunların hamısı bir yerdə dərs əmələ gətirir. Danışıq dərsi nə deməkdir? Nə danışacaqsan orada, xüsusilə əgər beginner elementrisənsə? Əgər burada məlumat daxil olmursa sənə, sən bir listening etmirsənsə, mövzu dinləmirsən, yəni mövzu olmalıdır ki, onun əsasında müzakirə formalaşsın da. Düzdür mü? O zaman biz buna niyə danışıq dərsləri deyirik? O zaman gəlin deyək ki, dinləmə və danışıq dərsləri. Amma o tərəfdə də görür ki, əgər beginner elementrisənsə, sənə çox yoxdur axıd baza ağır-ağır listeningləri dinləyəsən, bir 10-15 dəqiqəli listeningləri durmadan dinləyib və sonra o mövzu ətrafında müzakirə aparasan. Yoxdur səndə o baza. O zaman görəsən, nə keçirilir bu beginner danışıq dərslərində? Heç də keçirilmir, dostlar. Mən sizə deyim, maksimum nə keçirilir. Dialoglar əzbərlədilir, hekayələr əzbərlədilir və sonra əzbərlədilmiş hekayələri siz şeir kimi müəllimə danışırsınız və o da deyir ki, görürsən, ingiliscə danışırsan. Bax, budur, bunun əsası budur. Siz girin, araşdırmalar edin. Cambridge Universitetinin saytından tutmuş, bugün nüfuzlu, dil mərkəzlərinin sayətlarına qədər. Orada siz danışıq dərsləri maksimum, bayaq qeyd etdiyim şəkildə, conversational şəkildə və minimum requirement deyilər, yəni öhdəliyiniz olmalıdır ki, sizdən tələb olunan, ən azı güclü printerimi səviyyəsində olmalısınız ki, ondan sonra danışmağın mənası olsun. Yoxsa ondan aşağısınızsa, dostlar, yəni dil cəhətdən dəyməz. Nə bu dərslərə aldanmayın, belə bir dərs yoxdur danışıq dərsləri. Nə də ki, conversationlarda gedib sadəcə olaraq vaxtınızı itirməyin. Əksinə, bu vaxtı çalışın bol-bol, Stephen Crush-ın da dediyi kimi, input mərhələsində sərf edəsiniz. Yəni, beyninizə məlumat hələ daxil olsun. Diqqət eləsəz, biz o zaman dilimizdə də bir neçə aydan sonra danışmağa başlamadıq. Bu proses çox çəkdi. Niyə? Çünki yığırdıq hələ. Yığırdıq. Sonra analiz edib, filtr edib danışdıq.
üç cümlə əzbərlədim, o əzbəri danışmaq şeir kimi, o dil deyil. Hər birinizə uğurlar, sağ olun.